Milli Azərbaycan tarixinin zəngin yerləşdiyi bina məşhur sahibkar xeyriyəçi Həsənadun Tağıyevin varisinin yaşayış evi olub. Bakı şəhərinin baş memarı olmuş İosif Vikentiç Golanskinin 1865-1904-cü layihəsi əsasında inşa edilən Taliya sarayı Bakının ən gözəl binalarından biridir. İosif Golovski 1891-ci ildə Bakıda tikinən Aleksandr Neviskiy kəsiləsinin inşasının nəzəri üzrə mütəxəssis qismində Bakıya əlzem olmuşdu.